Gürcü Arzusu'nun lideri İrakli Kobakidze ölkənin yeni baş naziri seçilib. Bu barədə yerli media məlumat yayıb. Bildirilib ki, parlamentin növbəti sessiyası həftəsində yeni baş nazirin və hökumətin tərkibinin təsdiqlənməsi planlaşdırılır. Məsələ ilə bağlı açıqlama verən İrakli Kobakidze deyib ki, hökumətdə təkcə müdafiə naziri Cuanşir Burçuladze istisna olmaqla heç bir dəyişiklik olmayacaq. Onun sözlərinə görə söz gedən vəzifəyə İrakli Çikovani təyin olunacaq. Məlumat üçün bildirək ki, 46 yaşlı İrakli Kobakidze 2016-2019-cu illər arasında Gürcüstan parlamentinin sədri vəzifəsində çalışıb. 2019-cu ildəki etirazların ilk günündə istefa verib. Tbilisi Dövlət Universitetinin hüquq fakültəsini bitirən Kobakidze, Düsseldorf Universitetində fəlsəfə doktoru dərəcəsinə yiyələnib. O, ölkədə fəaliyyət göstərən universitetlərdə dərs deyib və Avropa Şurasının Gürcüstandakı ofisində strateji planlaşdırma məsələləri üzrə ekspert kimi fəaliyyət göstərib. Kobakidze 2015-ci ilin yanvarında Hakim Gürcü Arzusu Partiyasına qatılıb. O, hökumət əleyhdarlarına müxalifətə qarşı radikal ritorikası ilə reputasiya qazanıb.